gözlerinden heyecanı, yüreğinden korkunu silip atmış 11 cesur gencin sert tabiatla gayri beraber mübarizesi. Gözlenilmez kararlar ve tokuşan gizli maraqlar. Geçilmez yollar adlayan polad irade sahiplerinin sınağı meydanına hoş geldiniz. Layihaya seçim internet saytı üzerinden aparıldı. Gergin geçen seçim prosesinden sonra peşekar jüri hazırlık mərhələsinə katılacak 25 nəfəri müəyyənləşdirdi. Beş nəfər iştirakçı olma qərial namizəd 5 gün ərzində fiziki, psixoloji və texniki hazırlıqla bağlı təlimlərdə iştirak etməlidirlər. Təlimlər bitən kimi onlardan yekun test imtihanı götürüldü. Ən yaxşı nəticə toplamış 10 nəfər səfərə çıxacaq komandanın tərkibinə qatılacaqdı. Lakin layihaya katılmış yeganə kadın iştirakçı Rəqsanə Əhmədovanın hazırlıqlarda ve test imtihanında gösterdiği əzimkarlıq jürini ona da şans vermeye sövq etdi. Beləliklə, iştirakçıların sayı 11 nəfər oldu. İştirakçılar üçün sınav meydanına gedən yol buradan helikopterin pləkənlərindən başlayır. Uzun ve çetinliklerle dolu bu yolda onların nelerin gözlediğinden habersiz olan bu 11'lik hele ki helikopterde çok mehriban görünürler. Dostluk özü de bir siyaset. Elə dostluk da eləmək lazımdır ki, sen ona arkadan zərbə yetirəcəksin ona baxırda. İnanıram ki, yəqin ki, verilişdən sonra da düşmən olmalıq dost olarıq. Özü sınav, hər tərəfli insanlıq üçün de, insan özü üçün de, yoldaşlığı üçün de, hər bir şey üçün de. Onların qət edəcəkləri 140 kilometrlik marşrut Xızı rayonunun ərazisindən keçir. Son nəfəsimə kimi gedəcəm. Məyə gördüm, dözə bilmirəm, yox. Çıxış məntəqəsi Giləzi yaxınlığındakı adsız yüksəklikdən başlayır. Burada helikopterdən inən iştirakçılar, əvvəlcə onlar üçün əraziyə atılmış əşyalardan yolda onlara lazım ola biləcəklərini seçib götürürlər. Kim neyi bacarır, nədən istifadə eləyə bilirsə, onu da götürsün, götürsün. Amma bu seçimi heç də uğurlu saymaq olmaz. Sizi yani sərfəri istifadə etmək lazımdır faydasında. Götürülən əşyaların içində vacib olanlarla bərabər lazımsızlar da var. Respirator atmamış, burada da vəziyyət ağırdır. Sumkaya yerləşmir, yerləşdirə bilmir. Sağa biraz tələsin. Burada mənsinlər bağlıdır. Və onlar bu lazımsız əşyaları özlərinə yük etməklə ilk səhvlərinə imza atırlar. Heç təsəvvür etməzdim ki, sumkam elə əlavə yük bizə o qədər verərlər, yəni həddindən artıq çox ağırdır. Komanda birinci gün düşərgəyə niyə çata bilmədi? Öz başmalıq biraz başlayıb. Başmaq istəmirlər, gəlirlər. Yuqarın hansı səhvi komandaya baha başa gəldi? Gərək dediyin söz tutarlı olsun, sürü olanda onu çobanda olmalı. İştirakçılardan kimler ayrılıb öz bildikleri yolla getmeye karar verdiler. Kimisi kimisi sözünü udmak istemir heç cürə. Yani hiç razı olmadım. Az sonra sınav reality show'da. Kimin neyi daşıyacağı bellidir. Yola çıkmak zamanı geldi. Hazıram, döyüşe de hazıram, her şeye hazıram, udumağa hazıram, ev mənliyim biləsiniz. Belə gedəcək, bax birinci çıxan qabağımızı kanyondan başlayacağız, sağa girmek kanyon boyu. Getir düş qabağa da bak. İştirakçılar komanda ruhunu korumaq üçün özlərinə lider seçmək qərarına gəlirlər. Komanda yaxşıdır, prosto bir lider. Lider yani yoxdur ki, bir sözün insin ki, yani gedək. Yaşına və təcrübəsinə görə hamı Vüqarın lider olmasını dəstəkləyir.
sivilizasiyadan kənar bir yerlər. Az susuz, yorğun, ancaq qışqırsan qabağa. Onlar günün sonuna kimi təyin olunan birinci düşərgəyə çatmalıdırlar. Birinci düşərgə isə hal-hazırda insan yaşamayan Germiyan yaylaqlarıdır. Xəritə üzrə iştirakçılar çox da hündür olmayan dik təpələrin üstü ilə hərəkət etməlidirlər. Gəlin yörək gitdi. Bu günün sonuna qədər düşərgəyə çatmaq üçün ən qısa yoldur. Amma iştirakçılar elə ilk gündəcə səhvə yol verərək, getdikləri yolu uzadırlar. Daha dəqiq desək, bu məsələdə əsas günahkar Vüqardır. Hamısını hazırlayacaq. Komandanın lideri Vüqar marşrutu dəqiq bildiyi halda təpələrə qalxmağa tənbəllik edən iştirakçıların fikri ilə razılaşaraq təpələri dolanıb keçməyə qərarını verir. Demək, biz iki nə hələ ki, qız qaya açmışıq, bu da biz qayadır, biz qayanı açmışıq iki nə. Hələ ki, almasan, Allah sağlar. Qalar da qulaq asmırlar ki, yol göstərsən, qulaq asmaq istəmirlər üzərinə. Mən bunu gözləyirdim, hətta virtualotun binən momentdən gözləyirdim ki, belə bir şey olsun, ayrılıqlar olsun, seçkinə bilim, mən buyam, bu budur, bu budur, belədir, belədir. Nəsə, biz orada qərar verdik ki, hamımız bir olaq, amma yenə də bir ola bilmək. Yol yüksəkliyə dirəndikcə etirazları yaranır. Mən Bakıya istəyirəm. Qaydalım mən Bakıya. Növbəti yüksəkliyə qalxmazdan öncə cəmi bir neçə saat əvvəl Vüqarın liderliyinə razı olan Orxan və Rəqsanə onun təklif etdiyi yolla getməkdən imtina edərək öz bildikləri yolla getməyə qərar verirlər. Rəhbər nəyə seçmişsin, mən başa çıxdım. Doğrudan deyirəm, bu yolu uzatmağın nə mənası? Heç də qalxaq da buradan qalxaq. Buradan qalxa bilmirsən. Kim ardan qalxır, qalxsın. Yox, kim ardan qalxır. Hamı komandantdır, hamısı bir-birinə əmr verir. Bu ona deyirsən, onu elə, bu buna deyir, gəlin hamımız bunu eləyək. Mən nə bilim, nə eləyək, nə eləyək, bu heç kim qərar verə bilmir əslində. Vüqar isə bu addımı sadəcə seyr etməklə kifayətlənir. Zığırla qalxdıq, yüngül oldu. Daha onlar ki, məziyyət seçmədi, bir də təpə qalx, təpən düş. Enerji də az itirdik. Əsas odur ki, birinci gün hələ ki, enerji sağlamaq lazımdır. Birinci gündən məsləhət itir. Heç kim heç kimi sözləmək lazımdır. Hər öz fikrini oturtdurur. Ona qarşı olan saymamazlığı görən Vüqar artıq işlərin bu tərzdə gedişatından narazıdır. Qala, gözlüyüm nə abala? İndi qaytarım su dala, babək qaytarım səni dala. Evə qaytar, bax. Geri bunlar mən nəmə salasan da mən. Uşaqlar ali səsili salır. Yəni, hətta seçilən liderin sözünə artıq baxmamaqlar başlayıb, öz başınalıq biraz başlayıb. Çətinlik, centilmenliyə necə qalib gəldi? Adiyano bu tendi kim apardı? Özün eləyə bilirsənsə, onu mənə nəyə görə deyirsən, özünü dur elə də. Oqtay niyə odun parçalarını arxasınca sürüdü? Qırın bir-birizə, axırda leşi özüm yiyəcəm. Vüqar niyə komandanın əsil lideri ola bilmədi? Heç olmasa xahiş edəm, yaxşıma örmət edəm. Yaxşı uşaqlar. Az sonra sınaq reality show-da. Amma məsələ burasındadır ki, hadisələrin bu şəkildə inkişaf etməsinə rəğmən, o yumruğunu stola çırpıb xarakter nümayiş etdirmək, iştirakçılara nümunə olmaq əvəzinə az qalı olaraq yalvarır. Burada hələ bir çətin bir şey yoxdur, yoxdur ki, hansısa bir lideri sınaqdan keçirsəsən ki, o məsələ düzələmədi, neyi düzələmədi, onu şey edir. Burada elementar, burada hələ ki, görəm hər kəsən öz ağlı ilə gedir. Heç olmazsa xahiş edir, yaxşı olmaz. Yaxşı uşaqlar. Söz ondadır ki, gərək dediyin söz tutarlı olsun və hamı bu fikirə uysun, bu fikirlə gətsinlər. Dəmirsinizsə, mən çıxım kim istəyir gəlsin. Ya, çıxmaq bir yəni. Yəni, mən özümü lider saymıram, biz burada hamımız birik. Başqa şey fikirləşir, mələ bilmə, yəni, rüqrof bizi istiqamətləndirəcək, komanda şəklində nəsə eləyəcək, alınacaq, amma Vüqa gördüm ki, eləmədi də, yəni, bir dənə elə adi bir şeydən, problemdən artıqaz getdi, imtihan elədi, ona görə də ki, yəni, heç razı olmadı. Bu sözləri eşidən komanda üzvlərində Vüqarın təcrübəsinə olan inam tam sınır.
Eğer bu megama kadar onun dedikleri eşidirdilerse, indi komandanın liderini hesaba alan yoktu. Ben şahsen özümdə zayıflı istedim. Ben deyemmeyim, ben gidip axırasını çıxırdım. Ben deyemmeyim. Elə bunun nəticəsidir ki, komandanın lideri brezenti çiğnində daşıyır. Yorulub oturanda və kömək üçün adam çağıranda isə səsinə hay verən belə tapılmır. Haa, uşaqlar! Adiyanın bu tenti kim aparıcı? Ha, olmadı da belə eləməyin. Qoyuram burada, gəlirəm ora, fiso. Qalarsız yağışın altında. Dün yolu biri durub qabağda yedir, bir ağıllıdır. Bomboş, gəmən də bomboş durma, ağıllı gedim də qabağda. Yaxşarsa 5 manat plonkanı verir mi? Qalır. Bu ağıllıdırlar, Quran haqqı. Sən gəlib götürərsiniz, qoydum tenti, kimə lazımdır gəlsin qapıcı. Belə bir şey var da, özün edə biləcəyin işi mənə demək lazım deyil də. Özün eləyə bilirsən, sonra mənə nəyə görə deyirsən, özünü dur elə. Çünki mən onu eləmərəm axı. Amalağa qoyub gülənlər var. Məsələn, biri elə Şirek ləqəbli Babək. Lider seçmiş idi, o danışsın da. Liderimiz qocalıb, pensiya vaxtıdır. Bu hələ aşkar şəkildə deyilənlərdən biridir. Gizlində qalanlar, yuqarı komandanın gözündən salıb bezdirmək, şovdan çıxartmağa təhrik etmək üçün fürsət güdənlər də var. Kürü olanda onu çobandı. Onu çobandı ən azından həmşə görürüm. Sakin bir yerdə durub qusmalı. Mənə qusuram hələk, görəkdir. Maraqlı faktlardan biri də budur ki, iştirakçılar elə ilk gündən insani dəyərlərin üstündən asanlıqla xətt çəkməyi bacardılar. Adətən, dar gündə bir yerdə olanlar bir-birlərinə həyan olur. Burada isə bunun tam tərsidir. Vüqarın atıb getdiyi brezenti kimçin ilərinə götürüb daşımağa davam etsə yaxşıdır. Şovunun yeganə qadın təmsilçisi Rəqsanə. Bu məqamda kişi iştirakçıların ünvanına acı dolu bir söz demək olar. Bravo! Tamah və çətinlik centilmenliyə qalib gəlir. Rəqsanə çəkəcək biz. Gücünə görə xanımlar kişilərdən həmişə güclü olur iradə baxımından. İradəsi güclüdür, zəif insan deyil. Təkcə bu vəziyyət özünə sığışdıra bilməyən Səid susa bilmir. Uşaqlar, kimdə palatka əlavə 5 yoxdursa götürsün, nə çadırı qızlar? Rəndidən ərköyünlü edir. Ərköyünlü söhbət deyilir, bu nesədən qutqa var, ağırdır. Qarım, sən adalcayın edirəm bir-birinə. Adalcayın özü bilərdir, kime lazımı tetik götürsün, mənə lazımdır. Daşdan səs çıxır, insanlardan yox. Kimin haqlı, kimin haqsız olmasından asılı olmayaraq, artıq bu iştirakçılara komanda demək doğru deyil. Birlik halına gedib çata bilərik mərhələ-mərhələ. Yəni, belə fərdi heç kim biri ona kömək eləməsin, elə bir şey yox. Hamı bir-birinə kömək eləməlidir ki, birlikdə davam eləyə bilər yolu. Belə ekstremal şəraitdə fikir ayrılığı və öz başına qərar verməyin axırı heç də yaxşı qurtarmaz. Belə də olur. İştirakçılar qarşıda dayanan vəzifənin öhdəsindən gəlməyi bacarmadılar. İlk baxışdan mənə belə çətin gəlmirdi. Amma doğrudan ağırdı. Vaxt gedir, amma onlar hələ də birinci düşərgəyə çata bilməyiblər. Bu gedişlə iştirakçılar yolda çadır qurub gecələməli olacaqlar. Bu isə çox təhlükəlidir. Dağlarda gözlənilməz hava şəraitində etibarlı yerdə deyilsənsə, təhlükəni hər an kürəyində hiss etməlisən. Masoları daha çox taqətdən salır. Birdən qəşək dönər ola. Birdən qəşək. Çox çətindir. Orada biz həmişə deyirdilər səsin türündəki siz bir sara gəlirsiniz. İndi deyirdik ki, hə, indi ekstremamı yəqin, onu gəlib görmək lazımdır da yəni. Sadəcə qürura sığınıb, bir ruzə vermək istəmirlər bu yorğunluğu. Təbii, 10 kişidən heç biri 11-ci qadın iştirakçı Rəqsanənin hüzurunda bir qadın qədər dözümün olmadı. Sözlərini eşitmək istəmir. Dəliqanlı qızdır da, yəni qabağına məqsəd qoyub getməyə xoş deyən insan. Onun o nüansı, onun o xasiyyəti ona aparacaq qabağa. Bəlkə də Rəqsani olmasaydı indi çoxu GPS navigasiyasının düyməsini sıxmışdı. Zəif olsaydı, bura kimi gəlir çıxa bilməz. Amma hələ ki, hamı canını dişinə sıxıb addımlayır.
oyunculardan elələri var ki, heç nəyi bilmir, özünü çox bilən kimi göstərir. Amma çox bilənlər də var ki, özünü az bilən kimi göstərir ki, yəni çox yüklənməsin, çox işləri özü görməsin. Nəhayət iştirakçılar təbiətə təslim olmaq məcburiyyətində qalırlar. Hava qaralmaq üzrədir, çadır qurmaq lazımdır. Daha doğrusu onlar bunu etməyə məcburdular. Çətin indi bugün demək olmaz ki çətindir, çünki hələ çox şey qabaqdadır. Bugün həm az kilometraj dəf eləmişik, elə böyük sporlar da düşmüyük heç kimdə, hələ birinci gündə böyük heç nə demək olmaz. Məcburi gecələməli olduqları yer elə də əlverişli deyil. Bununla belə çadırların qurulmasına ən çox sevinən Oktaydı. Tonqal qurub qızınmağa, su qaynatmağa bir dənə də odun tapmaq olmur. Odun axtaran iştirakçılar yığdıqları çör-çöplə tonqal qalamağa məcburdular. Bu yerdə deyiblər ki, qızınmadıq istisinə, kör olduq tüstüsünə. Çör-çöplə qalanmış tonqalın ətrafında otur, və çaydanın qaynamasını gözlə ki gözləyəsən. Rəngi deyiləmə sənə. Pastı su de. Biraz söp bəs. Biraz aşağıdan su. Və nə məcbur? Qaldır elə göydən. Təsir izdirir eləmi. Yaxşı gözlə yaxalım. Bizim torpağı için. Qəbul. İlk günün şam yeməyi közdə bişirilmiş kartofdu. Nə olur? Səyid bir qarnı ac, bir qarnı tox hazırlıq təlimlərində psixoloqun məsləhətlərini xatırlayıb, iştirakçılarla ac qarnına zarafat edir. Psixoloq müəllim. Psixoloqumuz. Sağ olsun. 10 şotla biz bayaqdan belə edib doymuşuq. Acaq su içir. Bir dikə kartoşka edib. Sağ olsun. Nəfəs gimnastikasının hesabına siz aclığa və susuzluğa qalib gələ bilərsiniz. Siz ağzınızı açırsınız, dişlərinizi də qızırsınız. O nəfəsi alanda ağzınızla belə alırsınız nəfəsi. Sizin beyninizdə elə bir vəziyyət yaradır ki, özünüzdən asılı olmayaraq sizdə artıq elə bir güc yaranır ki, də gərgin vəziyyətdən çıxmağın yolunu özünüz kəşf edə bilirsiniz. Çadırlar qurulan ərazini yavaş-yavaş qatı duman bürüyür. Göz gözü görmür. Belə olan halda bir qarnı acı, bir qarnı tox, yorğun arğın yatmaq üçün hərə öz çadırına yollanır. Elə bir ortada yatıram, 3 nəfər yatırım. O da bir, belə deyə, siyasət işlətmişəm, onlar başa düşmür. Çünki ortada istə olur, bunu altını istəyə bilər, palatından istəyə bilər. Yəni, nə sağ tərəfindən, nə sol tərəfindən soyuq təyim. Gecə yağan güclü yağışdan sonra ətrafdan xoş ətir gəlir. Ay, gecə pis gecəm, qarışam. Əvvəla bura gəlməyimiz pis idi. Gəldi palçıqla da ya. Palçıq. Bu vəziyyətdə gəlmişik. Yolu bilən də bilməyən də hamıda ukazat edir nəticələr. Havadakı isipası təmizləyən yağış azca səngiyib. Zaptırız, qardaş, sağ. Səhər təzəm səhər yeməkdir. İştirakçılar da oyanıblar. Yola düşməyə hazırlaşırlar. Yatıb dincəlsələr də ilk gündəki əhval ruhiyyədən, özünə inanılan əsər əlamət belə yoxdur. Gecə yuxuda görmüşəm ki, gedirəm, öldürürdüm özümü ki, hara getmişəm mən, necə olub, knopkanı basmışam. Səhər durdum, gördüm spanlikdəyəm, yataq kisəsində, elə sevinirdim. Qatı duman olaraq hərəkət istiqamətini təyin etməyə mani olur. Getməyim yoxdur, mənlə mən asları soğudur. Yox, bir saat nəyə gözləyir? Ahar istəmək gedib azıza yoxdur. Nə şazırsan, sən deyəm, az deyilib, deyilsən. Boynuma götürsən yoxdur. Ay, yolu boynuma götürün, hamımız bir sözümüzü deyək. Mən də deyirəm. Gedəyim, nə burada qalmağın, nə odun var, nə su var, heç nə yoxdur. Bilirəm, soyuqdan ölür yoxdur. Yol boyu çıxıyor. Yol boyu yerə gedəndə qızışırsan. Çadırlar yedirsən. Qızışı oldu, buraya burada quru gölüyə belə palatlar. Mən niyə deyə qızışırməliyəm? Bir quru gölüyə burada. Mən yol gedərəm. Yolu boyuna götürən varsa gedəyim. Problem yox. Qulağımız götürək də boynumuza. Gedirik də. Nəhayət, duman seyrəlir və iştirakçılar marşrut üzrə hərəkətə davam edirlər. Çətin olacaq, hədə sevi qazanmaq istəyir ki. Alpinist Oktay yoldan topladığı odun parçalarını bir-birinə bağlayıb, yol boyu arxasınca sürüyür. Deyəsən, birinci gün qaladıqları tonqal ona əməlli başlı dərs olub. Sözü. Belə yerdə biz hənə deyilər. Qırın bir-biri üzə. Axırda leşi özüm yiyəcəm.
tələyə nəsə düşdümü? Bir neçədən tələləri qurmuşuq, indi getmişik baxmağa. Vüqarla Oqtayın mübahisəsinə nə səbəb oldu? Aşır, əlbəttə, mən səninləm, əlbəttə, mən sən qaşış. İştirakçılardan hansı oyundan çıxmaq fikrinə düşdü? Mən çox görmürəm oyunda. Az sonra Sınaq Reality Show'da. Çiskinli yağış dayanmadan yağır. Palçıq yerməyə imkan vermir. Bəşə bir-birimizə tutaq. Knopkan bassa. Gəlsin knopka. Gülüş oldu. Başçı. Nizaçta. İnsan bas çıxışına. Evsdi ya. Belə bir şey, ora şıdır yer günə. Bu da birinci düşərgə. Düşərgə iki dərənin arasında yerləşir. İki gün dayanmadan yağan yağış ətrafı dözülməz hala gətirib. Amma başqa bir variant da yoxdur. Çox çətin. Biz bura qalxan ilə bəlkə mən bir iki gün ərzində bir 100 kilo itirmişəm. Burada gecələmək lazımdır. Yenə çadırlar qurulur. Səyid yenə zarafatından qalmır. Bu soyuğu bilə-bilə Oqtay salıb. Oqtayın kontraktı var bu dağların azadla. Danışıb ki, bilə-bilə hava soyuq olsun. Biz burada soyuqdur. Getməyədəm Oqtay. Bu nədir? Bu da mənim yastığım. Gülməli də olsa günün reallığıdır. İştirakçıların ilk ciddi mübahisəsi də məhz kartofu necə bişirmək üstündə yaranır. Vüqar kartofu və soğanı suda qaynadıb yemək hazırlamağı təklif edir. Bütün iştirakçılar bu təklifə hə dedikləri halda Oqtay yox dedi. Və düşərgədə kartof qiyamı başladı. Neysə sən kartof qalın? Atırım yeməyə. Ay, atmayı onu sonra sabah pişiririz deyə su qalın. Bununla indi yiyirəm. Ama sen yemeğinle de öyle Oktay. Ben yemeğimle. Niye? Neden? Ben en noksanına vardı. Şansı yığıldı. Axıda, böyle deyelim, bu nüanslardan da zayıf bir nüansı üstünde patladım sadece olarak. Benden soruşmuşsun. Ama sen bir dersen tek sen. Yok da benden soruşmuşsun. Hamı diyen, hamı diyen. Kartoşka yiyin. Benden soruşmuşsun sen. Soruşmuşsun benden. 10 nefer karar verir ise burada. Yani biz 10 nefer karar vermişik ki biz bu yemeği yiyecek 10 nefer. Soğan suyu mu diyeyim, kartoşka suyu mu diyeyim, nedir ise. Misal üçün, bu restoran diyor ki, sən zakaz edersen, ben bugün misal üçün kartoşka külləməsi yiyirəm və yaxud da su yiyirəm. Uşaqlar var ki, kimisə sözünü udmaq istəmir heç cürə. Belə lider deyəndə sırazı yüksək fikirləşir. Lider əslində vəzifə deyil də, xasiyyətdir. O, yuqarı tək başına qərar verməkdə ittiham edir. Mən hiç dərəmək istəmirəm, mən dərəm məhsələ damıya hürmətməyə yanaşaq. Yanaşmırsa, kim mənə hürmətsiz yanaşırsa, İki qatın mən yaşadım. Sən özün özü birinci gündə hürmətsiz eləmsən. Birinci gündə mən qədər hürmət eləmək, ehtiyac yoxdur sənə. Özünü hürmətdən salmısan birinci gündə. Zamanı neynəsin sən? Burada yaxşı olan pis oğlan yoxdur. Həsən qızı yaşlı böyüdü, sakit. Yaşlı böyüdü, laf yaşlı. Bura kimi hələ yaşına kimi. Hürmət eləm, sən özün. Sən özün. İki, birincisi. Bir dəqiqə deyəm. Sən birincisi. Yağışmışıq bura, yağışmışıq bura. İş görürsə, hamı birdirsə, elə hamı da bir kimi olmaq. 10 nəfər razıdır, sən burada olma. Bəlkə də işimiz alır. Qaqaş, bəlkə elə mən razı deyiləm. İşitməz də, bilə-bilə. Bəlkə sən tutsan, qanı eləmir. Sən mənim adımı çağırmışsan. Döyümə istəyirsən, o başqa məsələ. Sən mənim adımı çağırmışsan. Bilən ki, qardaş, var kartof qap, döyümə istəyirəm. Yox, adımı çağırmışsan. Ayaqları xırda-xırda söhbəti gedəndə. Sən afristiyəliksən, eşitməmə. Nəyə afristiyəlim, o kişi? Elə sıxıda. Elə sıxıda. Burada 10 nəfər eşidib onu. Sıxıda razıdır. Bir daha səndən bak. Mən eşitməmişim, mən də razıdırım. Ben asıldı sen de. Mən de öyle mi burada kişi? Bu mənim fikrim de öyle. 10 nəfərin fikridir. Mənə gəlib çıxanda o şey ki, hansı ki o toxunurdu mənə, onun o məqamı. Mən o məqamı yani, belə deyək de, sakit ötürmədim. Mən lider kimi 10 nəfər mənə bəyənibsə, bir nəfər mənə elə gəlir ki, heç ki o nüfuzdan mənə sala bilməz. Çünki 10 nəfər hamısı mənim sözümü təsdiqləyirdi ki, düzdür bizim danışığımız olmuşdu belə. Ay kişi qulaq az. Xeyr ola. Mən ədalətin tərəfiyəm. Al nə ədalətin? Mən də deyirəm ki, sən nə kartoşka yemək istəyirsən? Al kartoşka yemək istəyirsən. Mən 3 gündə aşıq qalıb kartoşkanı yeyirəm. Kimdə kartoşka? Mən burası nazlı olaram. Ver bir dənə ona. Mən nazlı olaram. Yey bir dənə. Sənə ehtiyac var. Ver ona bir dənə də yesin inşallah. Amma lazım ola yeyərməsən özün belə böyük aparma. Əki, mən özümü böyük aparmıram, sən də başından böyük danışma, Oqtay.
kollektiv necə hərəkət edirsə, hamımız bir-birimizə. Kollektiv odur ki, indi qataram kartofkalı, ataram burdan bayraqı, get özün üçün ocaq qala, get. Mən də sənə deyirəm ki, mən də sənə deyirəm. Və lazım ola qəhəş ocaqda qalır. Qoz onu eləmək istəmirəm. Qoz onu eləmək, sənin səviyyəyə düşmək istəmirəm. Allah əcəb etsin, sən heç mənim səviyyəmə ağır söhbət elə. Əlbəttə düşmərəm, sən səviyyəsiz adamsan. Öz minimumda səviyyəsiz. Dərinə getsin. Minusdasan, sən pulsa qalmalı olsun. Bu mübahisə ilk iki gündə yaşanan çətinliklər üzündən tarıma çəkilmiş əsəblərin partlayışı idi. Mən uşaqlar yanında demirəm ki, belə pis çıxmaz. Yox, kimsə niyə minnət edir ona? Sənin də o yarım kartoşka mənə 3 gün bəsdir. Şədə? Hansız mən olduğum şərait olmuşsa, dartmaq məndə öyrə ola özünü. Ay, mən şərait əlim, mən bomba şəraitdir. Görürəm də, alı bir dənə xərdəni də düz tutamın, sən danışsın ama. Yolu cığırı seçəmirsin, sən danışsın. Nəyə danışsın sən? Sən şəhərdə danışa bilərsin, sən danışa bilərsən. Başqa şeydə danışa bilərsən. Bir dənə gəl. Sən demirsən, bələdçi. Tutmusan əli. Atıb yatsam əli o. Birinci gündən xəritəni sənə vermədim. Mən xəritəni necə adamsan. Sənsən. İnsan özünə hörmət eləməsə kənar ona hörmət eləməz. Mən özümə hörmət qoyuramsa deməli kənar da mənə hörmət qoymalıdır. Ona görə də mən hörmətimi bərpa eləməli idim. Dalınca danışma. Dalınca danışma, qoy sən yandı, eşitmirsənsə. Bundan sonra başla, mənim haqqımda. Mənim dalınca danışma, xahiş edirəm. Sənin dalınca danışma, sən üçün göndərim otelə, sənin dalınca danışma. Eşitdin məni? Ay şey elbicə, mən səninlə məlbicə, mən səni qəşə eşidirəm. Eşitdin məni? Mən səninlə məlbicə, mənim dalınca danışma. Mən səninlə məlbicə, mən səni qəşə. Bildin nə var? Dedim sənə. Sən uşaqsan. Başa uşağım yaxşı elə. Otur uşaq yerə. Böyük oğlunla inəm sənsə. Dalınca danışma. Dalınca danışma deyirəm qaqay. Kifayət qədər ucadan danışıram. Eşitmirsən bir dəstə bəs danışır. Arzun səndə mən bilirəm sən. Sən yaltaqlanan sən də öldün. Nəyə yaltaqlanan? Babək də mənim yanımda. Kimə yaltaqlanan? Mənə. Açım, mən sənə deyirəm ki, parakla danışırsan. Gidim ala. Bir daha acıqma gəl. Nəyə yaltaqlanan? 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 Ağzıma atırım. Sən gəlib yaltaqlanır ki, bu da sənə bağışla. Mən bunu belə eləmədim. Gidim sən. Mən dedim ki, bir dəqiq ya, mən sənə dedim ki, mən sənə dedim ki, dilimi saxla. Mən sənə dedim ki, mən sənə dedim ki, sən onun üçün qarşıqda. Bizim bir ilk gündə birinci gün ancaq o məni ilə yəni protiv gedirdi. Mən fikir verdim qrupda. Hamı can deyir, can eşidirik birbirimizi. Bir də o məni nəsə protiv gedir. O da ki, yəni ki, insan da ola bilər. Acdıqdan mı deyim, susduqdan mı deyim. Əsəbləşir və insan hələ bir şeydir ki, ac qalırsan, insan əsəbləri yerində olmur. Bu ümumilikdə bir nəfərlə mübahisəm olduysa, amma yerdə qalan 10 nəfərə fikrimi mən izah edə bildim ki, mən kiməm əslində. Gördüyü bir iş yoxdur. Dünəndən sən neynəmsən? Dünəndən neynəmsən sən? Dəbə nə iş görmüsən? Dəbə bu qədə zaman üçün nə iş görmüsən? Mən xəstəyəm, bir dənə sualıma cavab verin. Uşaqlar mənə hamısı lider seçəndə bir dənə bunun sifəti görmüşdü. Problem oldu. Allah Quran qardaş lider sən olmasa kim olur? Uşaqlar hamıza deyirəm bunu. Mənə heç kim burada deyil deyirəm. Mənə onu həm özü. Mənə yol qazat eləyənlər. Bundan sonra mənim haqqda danışma. Sən orada çıxacaqsan bu layihədə. Sən bir təhər olacaqsan bunu. Mən də deyirəm. Sən narahat olma. Hər bir rayondan gəlib bir cür mədəniyyətə sahibdir. Bir cür psixologiya minəyə malikdir. Ona görə ola bilər, yəni acıdıq bir yandan vurur, yəni biraz əsəbləşir insan. Bir-birinə sözləşirlər. İştirakçıların bəziləri dovşan tutmaq ümidi ilə tələ qururlar. Yığışdırdım. Axşam yeməyinə qədər iştirakçılar türşən yeməklə başlarını qatırlar. Axşam yeməyinə az qalır. Lakin iştirakçıların böyük ümid bəslədikləri tələ boşdur. Bir neçədən tələləri qurmuşuq. İndi getmişik baxmağa. Heç nədə hələ ki düşmür bura. Neçə gündür belə otları yeyirik. Bununla belə aclıqdan danışmaq hələ ki tezdir. Start tərəfəsində təşkilatçıların pis hava şəraitini nəzərə alaraq, iştirakçılara jest edərək onların yol çantalarına qoyduqları kartof və soğan aclıq qorxusu qarşısında iştirakçıları əməlli başlı ümidləndirir. Şəhərdən gələn enerjini hələ ki iştifadə edir. Yediyimiz heç nədir? Elə belə, mədəmizi alladırıq. Onda heç bir kalori yoxdur, mineralla yox, sulal yox, ət yeməyi olmayandan sonra heç nə. Biz 10 gün ət yeməyi yeməsə, hamımız tirtap olacaq, heç kim gəzənməyəcək, sürünəcək. Komandada qeyri-sabit hava davam edir. Baş verən mübahisə yenicə sakitləşmişdi ki, Ruslan xəbər yaydı ki, mən sabah oyundan çıxıram. Onun belə qəfil qərarı hamı üçün müəmmalı qaldı. Yox, mən
Çok görmürüm oyunda. Arkadaşımızı görmürüm. Gecenin sükutu düşerken sessizliğe gerg eledi. Seher ise Ruslan öz kararını değiştiğini beyan etti. Onun niye böyle karar vermesi hele ki hamı için açılmayan sirdi. Sirlerle dolu sınav ise devam edir. Başka yeme bir şeyimiz yok. Tam da yemli turşer. Aç bu niye çıkma? Bilmem ki indi çıksan zaman değil. Ne oldu? Gittim 5 gün kaldım orada öldüm. Hiç şimdi bezden dönür ki ben orada bence canavar yiyorum. Ömür Mustafa bir dağılır. Ayağın uçağı var. Gel. Geri gelin. Bütün ayağınlar. Bütün.